اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم الحمد لله الذي جعل الحمد مفتاحا لذكره وسببا للمزيد من فضله ودليلا على آلائه وعظمته والصلاة والسلام على سيد المرسلين وخاتم النبيين مولانا أبي القاسم محمد اللهم صل على محمد وآل محمد وعلى آله الطيبين الطاهرين ولا سيما على سلالة النبوة وبقية العترة والصفة صاحب الزمان ومظهر الإيمان ومعلن أحكام القرآن اللهم نور بنوره كل ظلمة وهد بركنه كل بدعة واقسم به كل جبار وأخمد بسيفه كل نار وأذل بسلطانه كل سلطان آمين رب العالمين أعوذ بالله من الشيطان الرجيم شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان Şükürler olsun Allah'ın dergahına, keremine, merhametine. Bir de öz ziyafetin bize nasip etti. Lütfeledi, merhamet etti. Kemal merhametine bizi öz ziyafetine icaze verdi. Dahil olak ve bu mübarek ayı bir de dərk eləyək. Allah'ın rəhməti, bərəkəti, inayəti Peyğəmbərimizin xutbəsinə əsasən bu ayın sifətləridir. Bu ayın xasiyyəti, bu ayın bərəkəti və ziyafəti insanlara, möminlərə Allahın xüsusi diqqətidir və xüsusi mərhəmətidir ki, inşallah bizi də necə izni verib daxil olmuşuq bu mübarək aya, inşallah eləcə də öz rəhmətindən və bərəkətindən və bu ayın ibadətindən, namazından, orucundan bizi inşallah məhrum etməsin. Bu mübarək ayda iki dənə böyük feyz Pərvərdigar aləmin tərəfindən bizə mərhəmət olub.
O feyzin biri oruçdi. Her insana nəsib olmur. Bütün aylarda da vacib deyil. Ramazan ayında Pərvərdigar aləm ziyafətinin bir hissəsi budur ki, insanlar oruç tutsunlar. Və bu süfrəni də Pərvərdigar hamıya açmayıb. Şərt eləyib o süfrədə oturanların ibadəti və orucu o süfrənin şərtindəndir. Əziz İslam Peyğəmbərimizin hədisi belədir. Buyurur, اِنَّ لِلَّهِ مَائِدَتًا Allah'ın bir süfrəsi var, o süfrəni açıb, o süfrədə hər bir şey hazır eləyib, əleyha ma la eynun rəət və la uzunun səmiət və la xətər alə qəlbi bəşər. Nə qoyub o süfrəyə? Deyir, o süfrədə qoyulan nemətlər nə birinin gözü görüb onu indiyə qədər, nə birinin qulağı eşidib onu indiyə qədər və nə də kiminsə zehninə, fikrinə və xəyalına gəlir. O süfrədə o cür nemətlər düzülüb, hazır olub. Bizim süfrələrdə görürsüz olanlar nədir? Amma Pərvərdigar aləmin bu süfrəsi ki, oruçluqda açır, deyir, onda hazır olan və süfrəyə düzülən nemətləri heç kim bilmir nədir. Bilmirəm, şayət bu heç kimin içində əyimmə də ola. Şayət Peyğəmbər də bunların içində ola. Yəni, Peyğəmbər də bilmir orada nə var. Yəni, əmirul müminin də görməyib və eşitməyib ki, o süfrədə Allah nə hazırlayıb, nə verəcək. Bir qədərin bilir, bəlkə hamısın bilmir. Kim üçündür? La yəqudu əleyha illə saimun. Oruç tutanlardan başqa, heç kimə icazə verilmir, o süfrənin gəlsin arxasında otursun. Oruç tutanlardan başqa, o süfrə oruç tutanlar üçündür. O ki, Ramazan ay daxil olanda niyyət edir, bir ayın orucun bir dəfədə, birinci gecədə niyyət edir. Pərvərdigara, sənin bu ayında mənə oruc vacib olub, bu xüsusi diqqətli məni dəvət edibsən, bir ayı niyyət edir və necə lazımdır, o cürdə oruç tutur, onlar üçün o süfrə hazırlanıb. Nə üçün ölənlər həsrət çəkirlər ona? Çün hədislər, xüsusən böyük alimlərimiz hədislərə əsasən bizə deyirlər, o şeylər ki, dünyada, o şeylər ki, dünyada böyük arif insanlara pərdənin arxasından bir adca göstərirlər, insanın ruhi bədəndən ayrılandan sonra onların hamısını görəcək. Elə ki, ruh ayrıldı, ruh cismidən çıxdı, elə bil quş qəfəsdən azad oldu. Ruh cismidən ki ayrıldı, göstərirlər pərdənin arxasını, baxır,
görür, təəccüb edir Allahın əzəmətinə. İmam-ı Sadiq əleyhissəlam demişdi, özü-özünə deyir ha, deyir İmam-ı Sadiq əleyhissəlam demişdi, demişdi ki, bu dünyanın ana bətninin nə qədər fərqi var, o dünyanın, bu dünyanın fərqi ondan çoxdur. Deyir, mən indi görürəm, indi inanıram, pərvərdigara ziyan eləmişəm. Rəbbir cəuni ləalli əməlu salihən, ilahi bilməmişəm, qaytar məni. Amma mümkündür, vəxt keçib, o vəxti ki deyirdilər, o vəxti ki Quranın ayələri əlündə idi, onları oxuyurdun, onda bunlara əməl lazım idi. Pərvərdigar aləm, bax, beləncə bir süfrə insanı açır bu dünyada. Orada görən ölülər, bırdan gedən insanlar, orada başa düşürlər oruc nədir, namaz nədir, məcid nədir, cəmaat namazı nədir, cümə namazı nədir. Mən elə bilirdim bunlar zarafatdır. Mən elə bilirdim bunlar Novruzun paxlavası kimindir. Mən elə bilirdim ki bunlar olsa yaxşıdır, bizim dəbimizdir, atadan qalan, babadan qalan dəblər kimin baxırdım buna. Amma daxil oldum bərzəxə, gördüm tamamilə başqa cürədir bunlar. Deyir Peyğəmbərimiz bizə, deyir bunları, deyir hər gün mələkələr qəbristanlıqda gedirlər, ölülərlə danışırlar. O bir gözəl bəhsidir, bir zaman insanın vaxtı olsa, qəbirsanlığın əvalimatı çox geniş bir bəhsidir. O qalsın öz yerində. Amma bu hədis belə deyir, mələkələr gedirlər, qəbirsanlıqda yatan ölülərə xitab edirlər, onlarla danışırlar, söhbət edirlər, sual verirlər onlara. Sualların biri budur ki, mən təqbitun, bıra gələndən sonra nəyə qiftə eləyirsiniz? Nə əl üzdən çıxıb ziyan edibsiniz ki, arzı edirsiniz qaydandan sonra onlardan çox eləyəsiniz? Nəyə qiftə eləyirsiniz? O hansı şeydir qiftə edirsiniz onlara? Fəyəqulun, cavab verirlər, əhləl məsacid. O insanlar ki gedirlər Allahın evində otururlar, Allahın evinin ibadəti onlara nəsib olur, yusəllun vəla nəqdir, onlar namaz qılırlar, amma biz yox, bizim gücümüz çatmır, bizim əlimiz çatmır. Onlar dünyadadırlar, məsciddərdə, Hüseyniyələrdə, Məhdiyyələrdə yığışırlar, toplaşırlar, dəstəcəmi ibadət edirlər Allaha, yusəllun vəla nəqdir. Amma bizim əlimiz çıxıb, torpaq altında qalmışıq biz. İkinci nədir? Və yəsumun vəla nəqdir. Oruç tuturlar onlar, amma bizim əlimiz çatmır. İsa Peyğəmbər anası Məryəmi dəfn edəndən sonra, Məryəm çox əzəmətli bir qadındı, yeganə qadındı ki onun adı Quranda zikr olub, 25 dəfə onun adın Allah Quranda zikr eləyib, onun əzəmətindən danışır, onun mənəviyyətindən danışır. Elə ki, dünyasını dəyişdi, oğlu Peyğəmbər idi, Həzrət-i Məsih əleyhissəlam, anasına qusl verdi, Siddiqə idi, ona Siddiq
guslu vermeliydi. Odi xanım Fatime-i Zehra'ya emirul müminin özü guslu verdi. Çün o da siddiqedi, qeyri siddiqe olmaz. Eley ki guslum verdi, defnelədi, çox narahat oldu. Çıxmışdılar, çöldeydiler. Bir meşenin kenarında, bir tepenin üstünde oturmuşdular. Dedi, anacan, gedim mən orucudular. İftarımıza görüm nə tapa billəm Allah, nə ruzu verər bizə. Gətirim iftar yiyək. Getdi ağaçlardan, meyvələrdən, bitkilərdən yığdı, gətirdi, gəldi, gördü anası yatıb. Vaxt oldu iftar, çağırdı. Bir dəfə, iki dəfə səs gəlmədi. Baxdı, gördü, Məryəm dünyasın dəyişib. Ruh bədəndən çıxıb, pərvərdigar aləmin cəvar rəhmətinə uruc eləyib, gedib, onu dəfn etdi, qusl verdi. Amma çox narahatıdı. Ağladı, gəmgin oldu, məlul oldu, narahat oldu, qüssəli pərvərdigar aləm onu apardı yuxuya, Məryəmi gətirdi onun yuxusuna. Gördü, anası gəldi. Baxdı, oğlum niyə narahatsan? Dedi, ana, oruc ağız dünyanı dəyişdin, getdim iftar gətirdim, sənə nəsib olmadı. Dedi, oğlum, buranın iftarı hara, sən gətirən iftarı hara, ona narahat olma. Bir qədər danışandan sonra məqsədim bu bir cümlədir. Dedi, ana, əgər sənə icazə versələr, bir də qayıdasan dünyaya, siddiq idin, peyğəmbər anası idin, nə bilim, müqəddəs insanların qızı idin, müqəddəs məkanlarda böyümüşdün, sənə cənnətdən meyvə gəlirdi, yeməklər gəlirdi, onların hamısını qoy kənara. İndi ki daxil oldun, orada Allahın nemətlərini gördün, əgər izn versələrsən, bir də qayıdasan dünyaya, deyələr qayıt get, bir dənə əməl orada eləcə, nə eləyərsən? Dedi, oğlum, oruç tutaram, oruç tutaram. Pərvərdigar aləm bizə bu ayda bunu mərhəmət edib, şükr eləsin o insanlar ki, onların bədənləri, sağlam imanları kamil və oruc onlara nəsib olur və təəssüf eləsin o insanlar ki, onlara oruc nəsib olmur və Pərvərdigar aləmdən dua edirik, istirik bütün insanlara, bütün bəşər ki, yer üzündə yaşayırlar, Allah hamısını hidayət etsin və hamısına bu ziyafət nəsib olsun. Bu bir mətləbdir ki, oruc insanı Allaha yaxınlaşdırır. Yuqarribu iləllah, Allaha yaxınlaşdırır oruç tutmaq. Bu biridir. İkinci feyz mübarək Ramazan ayının özüdür. Ramazan ayının özü böyük fəzlidir Pərvərdigar aləmin tərəfindən. Quranın ayələrində hurumat-ı ilahidən sayılır. Hurumat-ı ilahi nədir? Və mən yuazzim hurumatillah fəhüvə xeyrun ləhu ində Rəbbi. Həd surəsi 30-cu ayədir. Gedin baxın. Deyir, və mən yuazzim hurumatillah. O insanlar ki, dünyada Allahın hurumatin, əzəmətin və ehtiramın saxlayırlar, o xeyirdir insanlara.
insanların xeyrinədir ki bu işi görələr. Pərvərdigar aləmin məhzərində bu əzəmətdir insana. Əgər hurumat-ı ilahini saxlaya bilə. Hurumat nədir? Hurumat cəmhaldir. Hürmət onun təkhalıdır. Hurumat onun cəmhalıdır. Hurumat nədir? Hər şey ki onun ehtiramı vacibdir, ona hürmət deyirlər ərəb dilində. Biz nə deyirik, nə gəlir, nə gedir, onlar başqa. Ərəb dilində belədir. Hər şey ki onun ehtiramı vacibdir, onun hürməti vacibdir, ona deyirlər hürmət. Hər şey ki Allah yanında onun əzəməti var, ona deyirlər hürmət. O hürmətin, ehtiramın saxlamaq bizə vacibdir və o hürməti sındırmaq bizə haramdır. Bizim vəzifələrimizdən biri budur ki, o hürməti Allah yanında ehtiramı olan şeylərin hürmətin saxlayaq və hürmət sındırmaq çox pisdir və hürmət saxlamaq həya əlamətidir, ədəb əlamətidir, iman əlamətidir, bax beləncidir. Nəyin hürməti bizə vacibdir? Hədislərdə çoxdur. Birin ikisini sayaq. İmam-ı Sadiq əleyhissəlam bir hədisdə sayır. Başqa hədislərdə onun kənarına qoyanda o şeylərdən ki bizə vacibdir. Axı hörmət saxlamaq özü üç cürədir. Bir var ki əqli, bir var ki ictimai, bir var ki şər'i. Bəzi şeyə şəriət lazımdır. İnsanın əqli bilir ki, insanın ağlı bilir ki, bunun hörmətin saxlamaq lazımdır. Kim diyor? Ağsaqqallar. Bunu şəriətin deməyinə ehtiyac yoxdur. Alimlər, mütəxəssis insanlar, dahi insanlar, insanın ağlı deyir, onların hörməti riayət olmalıdır, belədir. İkincisi deyir ictimai məsələlərdə. Ona da şəriətin deməyi lazımdır. İnsan ictimada yaşayır və ictimanın qanunları da insanın xeyrinədir. Maşınla gedirsən qırmızı işığa dayanmaq, onu şəriətin deməyinə ehtiyac yoxdur. İnsan bilir ki ictimanın əməllərindən biri odur. Və belə şeylər var ki, bəzən ictimada onu hörmətin saxlamaq lazımdır və vacibdir. Üçüncüsü şəriət baxımındandır. Üçüncüsü budur ki, şəriətdə Allah və Peyğəmbər bizə deyib ki, nəyin hörməti vacibdir, nəyin hörmətin saxlamalıyıq biz, sayır onları. Məsələn, mən birin ikisini deyim. Birincisi budur ki, şəxs-i Peyğəmbəri İslam. İslam Peyğəmbərinin hörməti bütün insanların hamısına vacibdir. Həzrət buyurdu, İmam Sadiq əleyhissalam buyurur, Hürmətü Rəsulillah, Peyğəmbərin ehtiramı. Heç kimin ixtiyarı yoxdur, Peyğəmbərlə danışanda səsin onun səsindən uca eləyə. Bəla tərfəu əsvatəkum fəvqə səutin nəbi. Danışanda Peyğəmbərlə bilin kiminlə danışırsınız. Səsiz onun səsindən uca olmamalıdır. Yaxud çağıranda Peyğəmbəri öz bir-birinizi çağırdığınız kimin çağırmağa ixtiyarınız yoxdur. Quran deyir, La təcəlu dua ər-rəsul beynəkum kə dua bəğzikum bəğza. Bir-birinizi çağırırsınız. Əli, Vəli, Elman,
tel peygamber belə olmaz. Peygamberi ləqəbinə Resulullah Quranda baxın, bir dənə ayə yoxdur ki, Allah peygambərə xitab eləyəndə peygamberin adını deyə. Ya eyyuhen nebi, ya eyyuhen resul ləqəbinə deyir. Çünki onun ehtiramı saxlamalıdır. Hər kəs də onun hörmətini sındırsa, axırda zəlil olar. Hörmət bir var ki, iman gətirmirsən, o başqa. Peyğəmbərə iman gətirmir, o başqa məsələdir. Bir var ki, hörmətin sındırır. Hörmətin sındırmaq olmaz. Pərvərdigar aləm onu qiyamətə saxlamaz. Onun cəzasını dünyada verər. Hüneyn müharibəsindən sonra qənimətlər ələ gəlmişdi. Bunlar qayıtdılar, Peyğəmbər qənimətləri bölür. O ki, müharibədə ələ gəlib, onu mücahidlərin arasında Həzrət Hərənin payını verir. Onda bir nəfər baxdı Peyğəmbərə, o da iştirak etmişdi. Dedi, ya Resulallah, ədalətlə böl. Ədalətlə böl. Peygamber baktı ona, bir güzel cümle buyurdu. Buyurdu, veylek. Yani peygamberin hürmetini sındırdı. Peygambere deyirsən, ədalətlə böl. Hazret buyurdu, veylek. İn ləm ədil ənə fəmən yədil. Əgər yer kürəsində mən ədalətlə mını bölməsəm, onda kimdi onu ədalətlə bölə? Bu nə sözdür danışırsan sən? Hörmət sındırmaq olmaz. Peyğəmbər biridir. İkincisi əhl-i beyt idi. Onların hörmətin sındırmaq olmaz. Vacibdir onlara hörmət. Biri mümkündür iman gətirmir. O başqa məsələdir. İman gətirməmək başqa, hörmətin sındırmaq başqa. İmam Hüseyin aleyhisselam bilirsiniz ki, Aşura günü xeymələrin arxasında yeri qazdı. Bir cür qazdı ki, arxeyn olsun ki, xeymələrin arxa tərəfindən heç kim keçə bilməyəcək. Həm qazdı oranı, atınan keçə bilməyələr, içinə də ot doldurdu, yandırdı, ta inki heç kim oradan tüşüb çıxa bilməsin. Bir nəfər gəldi, Abdullah ibni Havzə adında yazıblar. Ömər Sədin qoşunundan baxırdı, gördü Həzrət otu doldurub, ateş ilə doldurub oranı. Baxdı, dedi ki, onun sözüdür, ya Hüseyn, səbr elə, biz səni öldürək, get cəhənnəmin otunun içinə, nə üçün özü üçün dünyada ot düzəldirsən? Həzrət baxdı, gördü, bu hörmət sındırdı. Peyğəmbərin oğlunun höccətin, o zaman ki, o zamanın höccətidir, hörmətin sındırdı. İmam Hüseyn aleyhisselam çox az adama nifrin eləyib Aşura günü. Nifrin eləmirdi. Biri oraydı. Dedi, pərvərdigara, cəhənnəm otundan əvvəl bunu dünya otunda yandır. Deyir, elə o belə gələ-gələ sürüşlü düşdü otun içinə. Elə orada da canı çıxdı. Hörmət sındırmaq olmaz. Hüseyni qəbul eləyirsən, buyur. Qəbul eləmirsən, özün bilərsən. Amma hörmətin sındırmağa heç kimin ixtiyarı yoxdur. İki, üçüncüsü Qurandır. Quranın hörməti vacibdir. Bütün insanlara vacibdir.
iman getirmeyen insanlar da onu bir müqəddəs kitab kimin, asimani kitab kimin ona hörmət eləyir, ola bilsin ki iman getirmir, amma hörmətin saxlayır, ehtiram eləyir. Şeyh Muhammed Təqi Amuli İslam dünyasında barmağla sayılan alimlerin biridir. Çox əzəmətli bir insandır. Çox əzəmətli bir insandır. Gedir ustadının yanına, ağay Aseyd Əli ağa qazinin məhzərinə. Deyir, ağa, mən istirəm Qurandan çox öyrənəm. Çox başa düşəm. Amma elə bil ki, ona çata bilmirəm. O qədər ki, ondan götürürəm, onu az bilirəm özümə. Ondan çox da mümkündür. Çünki görürəm, bəzilər məndən çox Qurandan götürə bilirlər, istifadə edə bilirlər. Deyir, ustad baxdı, dedi, bəli, onlar səndən çox götürür. Çün onlar Qur'anı kürsünün içində oxumurlar. Qədim kürsü olardı. İndi bu təzə nəsl bəlkə də görməyiblər, bilmirlər. Belə stul kimin bir şey olardı, onun içində mangal qoyardılar, üstünə böyük yorğan çəkərdilər. Qışda nef yoxudu, qaz yoxudu, belə şərait yoxudu, hamısı yığışardılar bir kürsünün içində, orada yatardılar, orada oturardılar, istiyorlar diyor ha. Deyir, bu kürsünün içində orada oturub Qur'anı oxuyur. Deyir, ustad dedi, bəli, onlar səndən çox başa düşürlər. Çünki kürsünün içində oxumurlar onlar. Onlar ehtiramı bundan səndən çox eləyirlər, səndən də çox bəhrə alırlar. Səndən də çox nəticə. Hörmətin saxladın, saxladın. Ehtiram elədin, elədin. Alimlər, böyüklər, müştihidlər öz kitabxanalarında, rəflərdə, yığılan kitablarda Quran yaxud Quran ayəsi olanda ayaqların ora tərəf uzatmırdılar ki, hörmətsizlik olmasın, Quranın hörməti sınmasın. Amma bəzən olub tarixlərdə, bəzən tarixlərdə olub Vəlid ibn Yəzid kimin bir insan, fasid bir insan deyir, istədi bir Qurana aça, görən nə gəlir, niyyəti var idi. Təfəul kimin? Məsələn, indi biz istixarə eləyirik o cür. Açdı Qurani, bir ayə gəldi, bunu qəzəbləndirdi. Ayə gəldi ki, vəstəftəhu, peyğəmbərlər Allahdan qələbə istədilər, iş gördülər. Amma və xabə kullu cəbbarin anid. Zalimlər sındılar, aradan getdilər, ziyan gördülər. Peyğəmbərlər qələbə çaldılar və zalimlər aradan getdilər. Bu ayə ona pis təsir elədi. Yəni, mən zaliməm? Bəli, sən zalimsən. Ondan sonra neynədi? Əsəbləndi. Əsəbləndi, bəziləri deyirlər, hətta oxunan, kəmanla Qur'anı vırdı, parçaladı, özü içində bir şeir oxuyurdu. Da mən onun şeirini oxumuram, yazmışam burada, amma şeirini oxumuram. Şeirinin mənası buydu ki, mənə cəbbar və zalim kimin vəd verirsən, məni cəbbar və zalim kimin təqdim eləyirsən, eybi yoxdur. Mən səni cıraram, parçalaram, tökərəm yerə, eləy ki, qiyamətin günündə gəldim məhşərə, fəqul ya Rəbb, məzzəqəni əl-vəlid. Orada məndən şikayət elə, denən ilahi, vəlid məni parçaladı töhdü yerə. Nə deyirsən, deyir.
hürmet sındırdı. Kur'an'a iman getirmirsen getirme. Ama hürmet sındırmak olmaz. Perverdigar-ı alem saklamadı kıyamete. Çok az müddette onu pis günde dünyadan apardı. Başın öz binasında neçə gün astılar kaldı orada. Bir neçə gün orada, ondan sonra apardılar. Şehrin dervazesini astılar. Hürmet sındırmak olmaz. Mümin de beledi. Müminin de hürmetin sındırmak olmaz. Birinden hoşun gelmir, gelmesin. Vacip diyor insandan hamının hoşu gele. Sene vacip diyor hamıdan hoşun gele. Bir ehli beytin mehabbeti vacipti. Olabilsin konşudu hoşuva gelmir. Dostundu hoşuva gelmir. Hoşuva gelmir başka, hürmetin sındırmak başka. Müminin hürmetin sındırmak olmaz. Kâbenin hürmetin sındırmak olmaz. Bak, bunların hürmeti vacibdi. Peygamber baktı hem Kâbe'ye hem mümine, onların azametinden danıştı. Ve müminin azametin Kâbe ile ölçürdü. Dedi Kâbe'ye, Allah sana bir şey haram edip senin barında, müminlerin barasında üç şey haram edip. Kâbe'ye dedi sana bir şey haramdı ki hürmetsizlik olmaz. Ama müminin kanı da tökülse haramdı, abrısı da tökülse haramdı, suizenni de mümine haramdı. Bak bunları peygamber de o şeylerden ki onların hürmeti vacipti, biri de oruçluk ayıdı. Oruçluk ayının, Ramazan ayının hürmeti hamıya vacipti. Oruç tutmursan özün bilersen, nece kefin istiyir, sana biri demir oruç tut. Ama oruçluk ayının hürmetin sındırmak olmaz. Perverdigar-ı alem onu kıyamete saklamaz. Biraz ehtiyatlı ol, biraz dikkatli ol. Oruç tutursan Allah kabul etsin. Tutmursan da özün bilersen Allah'ın biler. Ama Allah'ın bu ayının azameti var, o azameti sındırmak olmaz. Nece ki peygamber ehtiramla girirdi bu aya. Oruçluk gelende deyirler peygamber, innehu izâ dehele şehru Ramazan tegayyere lounuh. Peygamberin rengi değişirdi. Ve kesuret salatuh, namazı çoxalırdı. Ve ibtehele fid dua, dua eliyende çox yalvarırdı, tezerru eliyirdi peygamber. Ve eşfek emin, bak oruçluğa belə girirdi. Azametin görürdü, azametin bilirdi. Ve o insanlar ki tarihte orucun ve oruçluğun hürmetin sındırıplar, necə Kur'an, necə Ehl-i Beyt, necə Peygamber, herkes oruçluğun da azametin ve hürmetin sındırıp, Perverdigar-ı Alem onu saklamayıp. Tarihte yazıplar, öten illerde de bazıları onların deyilip, Ebu İsa Harun'un, Harun er-Reşid'in oğludu. Gedirdiler ki hilala baksınlar, gördüler oruçluk ayı daxil olup, bunlar rahat oldu. Ve başkaları da tarihte yazılıp, bazısı onların, Allah bunun sözü diyor o, bazısı onların deyip, oruçluk geldi bizim lezzetimizi alacak elimizden. Benim gücüm çatsaydı, imkanım olsaydı, o deyir ha, imkanım olsaydı, oruçluğun, Ramazanın adın takvimden pozardım. İstemezdim takvimde Ramazan adı olsun. İstemirəm Ramazanı deyip, istemirəm mənə bir də qismət olsun. Olmasın, yaxşı olmasın.
Belə dualar lap tez qəbul olar. Pərverdigar-ı aləm mərhəmət elədi, gələn ilə kimin pis gündə öldü, çıxdı, getdi, nəsib olmadı. Bax, hörmətin sındırmaq olmaz. Mümkündür biri oruç tutmur, özü bilər. Amma hörmətin sındırmaq olmaz. Bir insan şair idi, Əli əleyhissalamın yaxınlarından idi, Həzrətin barəsində şeir yazırdı, müharibələrdə iştirak eləyirdi. Amma allandı. Apardılar oruçluğun günündə, həm orucun yedi, həm də haram-haram içməlilərdən içdi. Həzrətə xəbər getdi, filan kəs bugün belə bir işlərə giriftar olub, Həzrət adam göndərdi. Ev yiyəsi qaçdı, amma onu gətirdilər. Əmir-ül müminin iki dənə cəza verdi ona. Biri o haram əməlçi eləmişdi, o haram işlərinə, haram içməklərinə cəza verdi. Birində tün oruçluq ayında eləyib, oruçluq ayında eləmişdi bu işi. Həzrət ona çox cəza verdi. Dostu gəldi Əli əleyhissalamın yanına, dedi, ya Əli, bizim səndən təvəqqümüz çox idi. Biz sənin özünkiydük. Biz fikirləşirdik ki, sən bizə başqalara baxdığın kimin baxmazsan. Həzrət buyurdu, əlbəttə ki, baxmaram. Mənə səndən başqası bərabərdir. Gecə ilə çıxdılar, getdilər Şamə, Mədinədə, Şamidə Muaviyənin məhzərinə. Dedilər, bizə ora sərf eləyir, bura yox. Bax, mübarək Ramazan ayının özü müqəddəs, orucu da müqəddəs və bu hörməti sındırmaq bütün insanlara haramdır və Allah ona icazə vermir. Ümidvarım inşallah Pərverdigar aləm mərhəmət eləsin, lütf eləsin, bizi də o insanlardan, o cərgələrə qoşsun ki, bu ayda onlara öz mərhəmətin nazil edir. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl-əzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah. يا الله يا الله يا الله يا الله يا الله يا إلهي اللرمزي نا أميد قيترمه إلهي دعاء لرمزي مستجاب له إلهي حاجت لرمزي رواء له İlahi aqibətimizi xətmi bi xeyr elə. Pərverdigara günahlarımıza qələmi əff etək. İlahi tövbələrimizi qəbul elə. İlahi xəstələrimizə şəfa kəramət elə. Nəzərdə olan xəstələrə şəfa kəramət elə. İltimas dua deyənlərin hacətlərin rəva elə. Pərverdigara bu ayın feyzindən bizi bi nəsib eləmə. Axir Ramazanımız qərar vermə. Pərverdigara müsəlmanlara izzət kəramət elə. Xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. İlahi imam zamanımızın zuhurində təcil elə. Bizi o Həzrətin əskərlərindən qərar ver. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat. Allah.